Göygöl rayon sakini Eldar Həsanov illərdir bu yolları gedib gəlir. 20 ilə yaxındır ki, Goranboy rayonunda fermer təsərrüfatı ilə məşğul olan 72 yaşlı Eldar Həsanovla birgə bu təsərrüfatdan onlarla insan gündəlik qazancını çıxarır. Lakin indi həm bu malqara, həm də ki Eldar Həsanov hara gedəcəyini bilmir. Goranboy rayon icra hakimiyyəti sahibkarla icra müqaviləsini yeniləmir. Səbəb kimi isə onun Göygöl rayon sakini olduğunu göstərir. Eldar Həsanovun lehinə müxtəlif məhkəmələr qərar çıxarsa da heç bir xeyri yoxdur. Adiyyatı qurumlara dəfələrlə müraciət edən fermer ölkə başçısından kömək istəyir. Mənim problemim onunla bağlıdır ki, mənim icarə torpağım var. İcarə torpağımda heyvan saxlayıram, qoyunçuluqla məşğulam, maldarlıqla məşğulam. Mən bu icarə müqaviləmi Goranboy rayon icra hakimiyyətinin başçısı Məhərrəm Qulyev qeyri-qanuni olaraq pozur. Onun mamini Rafət Qurbanov. Ben deyirəm ki, prezidentimizə deyəcəm. O deyir, get kimə deyirsəndir, prezidentə deyir, kimə deyirsəndir. Bizi bura qoyurlar, arxamıza dururlar. Biz nə bilək ki, Goranboy rayonunda o işləri eləyəcəyik. Mənlə pul təmənnası gözləyirlər, bilmirəm, nə qarırlar, hara arxalarında. Mən deyirəm, prezidentin qəbuluna gedəcəm. Gev orada prezident aparasın, özüm öldürəcəm. Deyir, get prezidentin yanına, hara gelsən getsin. Buranı gəlsi mənəm, buranı gəlsi bizə, biz nə bilək onu eləyəcəyik. Mən hara müraciət edeyim, kimə müraciət edeyim? Mən dərdimi kimə deyim? Mən burada gəyim prezident aparasın, özümü öldürüm mü? Nə kər eləyim? Mən bacım oğlu güllənin qabağında ölüb. Mən bizim kətdən bir nəfər uşaq erməninin qırıcı samalyosunu vurub. Orada 100 nəfər, 200 nəfər salda hələk olacaqdı. Mənim kəndimdə belə qəhrəman oğlanlar var. 40 nəfər, 50 nəfər. Hamısı geçti müharibədə, Şuşanı aldılar, onu başqa Ağdam aldılar, döyüş bölgəsində oldular. Goranboy icra hakimiyyəti, heç kimi saymır, Goranboy icra hakimiyyəti, köhnə icra başçısı, Nizaməddin Quliyevin yoluna gedir. Quliyev, Quliyevin nağdış bu dəqiqə Quliyev məhkəmədə istintaqda onu həbs eləyiblər. Bax bunu niyə həbs eləmirlər? Bax bunu niyə tədbir görmürlər? Mən nə tər eləyim? Mən bu qoyunumu, bu malımı gev, bu mənim qoyunçuluq təsərrüfatımdır. Maldarlığı da gev orada çəkdirəcəm, mallarımı. Mən bunu harada saxlayım, harada otarım? Xahiş eləyirəm, hörmətli prezidentim. Yalnız mənim arxam sizsəniz, mənim köməyim sizsəniz, mən sizə arxalanıram. Mehriban xanım arxalanıram, mənim köməyimə çatın. Bu devletimizin koyduğu Ali Məhkəmənin, İqtisad Məhkəməsinin, Operasiya Məhkəməsinin verdiği qəsnamələri Goranboy rayon icra hakimiyyəti qəbul eləmir. Görün bu qəbul eləməkdə bunun fikri nədir bizim ali orqanların qəsnaməsini bu qəbul eləmir. Bunun arxası kime bağlıdır? Hara bağlıdır devletimizi? Belə bu formu bu devletimizin aşağı Təbəqəsini məhv eləyir. Və bizim evlatlarımız hamısı müharibədə hələk oldu. Bizim prezidentimiz belə hərbidən razı qaldı. Devlətimizin varlanmağına ki, erməniyə cəbhə vurduq, dəmir yumruğu vurduq. Və bu köməkliləri bizə eləsin, mən hörmətli prezidentimizə qurban olum. Mənim arxamda dursun, mən onaymıram, məni öldürəcəklər. Məni məhv eləyirlər. Bunun arxasında duran kimdir? Bunu yoxlasın, görək bunun arxasında. Rafət Qurbanov Goranboyun bütün əhalisinə zulüm eləyir. Kimin gücü çatır bir yana müraciət eləyir, müraciətdə baxmırlar. Ərizə yazıram, şikayət qaldırıram, yerə gəlir, baxmır. Mənim, nə qədər, mənim xahiş eləyirəm, Goranboy rayon icra hakimiyyətində yazılmış ərizələrim yoxlansın. Hörməsin nazirlər. Sizə yazdığım ərizələri bunun arxası kimə bağlıdır, cavab vermir. Məhv eləyir məni, məhv eləyir. Mən prezidentimiz başlı olmaqla, Mehriban xanım başlı olmaqla, bizə prezidentimiz bütün nazirlərimizdən, ona prokuraturadan, Dövlət Təhlükəsizlik Komitəsinə xahiş edirəm, mənim vəziyyətim nəzərə alsın, Dövlət Təhlükəsizlik Komitəsi Goranboy rayon icra hakimiyyətinin bu işləri eləməyini nəzarətə götürsün. Nəzarətə götürsün, bizə vergi zulmları kömək göstərsin. Bu arxasını ara sökün, mən onu bilənmirəm. Deyir, get kimə deyirsən, deyir. Mənim adamım da var, mən orada müdafiə edirlər, nə də bilirəm, mən hamısını eləyəcəm. Get prezidentə, nə qədər yazırsan, yaz, baxmayacaq. Zeynalov Samir, Eldar kişinin yanında işləyirik. İndi nəysə bu yaylaq problemi çıxıbdır, get-gələ salıblar bizi, yəni dolanırdıq. Uşağımızı saxlayıraq,
714 baş heyvanı var. 30, 40, 20, 50 de biz yoldaşlarındı. Beləncədə heyvanımızı saxlamışıq. İndi nəsə problem çıxıbdı. İndi vermirlər, müqaviləni artırmırlar. Çox pis təsir eləyib. Başımızı kəsir. İndi biz qalmışıq burada. Hara gedə bilər? Zavallı bu heyvanlar qalır əlimizdə. Heç bir tərəfə çıxa bilmirik. Dağa gedirik, dağda problem olur. Arana gəlsən, aranda problem olur. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.